Məlum olduğu kimi, Azərbaycan Respublikasının Prezidenti, Rusiya Federasiyasının Prezidenti və Ermənistan Respublikasının Baş Nazirinin imzaladıqları 2020-ci il 10 noyabr tarixli 3 tərəfli bəyanatdan irəli gələn vəzifələrdən biri əsir və girovların meyitlərin humanitar məqsədlərlə dəyişdirilməsinin təmin olunmasıdır. Tərəflər ilk növbədə döyüş bölgəsində qalmış hərbçilərin meyitlərinin ərazilərdən götürülməsi prosesinə başlayıblar. Bunu əsir və itkin düşmüş, girov götürülmüş və vətəndaşlarla əlaqədar dövlət komissiyasının işçi qrupu rəhbərinin müavini Eldar Samadov deyib. Bu istiqamətdə işlər Rusiya Federasiyasının sülh məramlı qüvvələrinin və Beynəlxalq Qızıl Xaç Komitəsinin vasitəçiliyi ilə həyata keçirilir. Proses başlayandan bu günədək döyüş bölgəsindən 314 Azərbaycan hərbçisinin, 775 Ermənistan hərbçisinin meyidi çıxarılıb. Hazırda bu proses davam etdirilir deyə o qeyd edib.